Bakı sakinlərini də müzakirəyə qatmışıq. Onlardan soruşmuşuq ki, bankların yaxşı işlənməsi üçün dövlət nə etməlidir? Cavabları izləyək. Əmr vermək lazımdır. Dövlət də əmr verirsə, banklar yaxşı işləyəcək. Faizlər aşağı salsın. Xarici dövlətlərdə 3% illik 6%-dir. İran da elədi, İsrail də elədi, Amerika Birləşmiş Ştatları da elədi. 30%, 32% illik burada faiz qoyublar. Olmaz belə, ona görə. Dövlət kömək eləməlidir banklara məncə. Çünki həddindən artıq çox bank var, ona görə alınmır məncə. Dövlət fikirləşsin, cəmaatın dolanışığına baxsın, fikirləşsin. Nə bilim, Avropaya baxsın, xaricə baxsın, elə ən yaxın Türkiyəyə baxsın, başqa bir şey neynəsin? Bankların yaxşı işləməyindən ötürü görək insanlar heç banka müraciət eləməsinlər də məncə. İnsanların rifahı yaxşı olsa, dövlət insanları yaxşı maaşla təmin eləsə, valla heç banka heç kəs üz tutmaz. Hanım, millət də pul buraxmalıdır da. Sonra banka, millətdə pul olandan sonra banka da olacaq da bu. Güzəşdə gedməlidir, faiz kreditdən aşağı salmalıdır. Kredit faizdən aşağı salmalıdır.